Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. Bu dərsdə biz təbiətin ən mühüm qanunlarından olan enerjini saxlama qanununun istilik proseslərindəki formasından danışacağıq. Beləliklə, dərsimizin mövzusu istilik proseslərində enerjinin saxlama qanunu. Bütün istilik prosesləri daxili enerjinin dəyişməsi ilə izah olunur. Əvvəlki dərslərdən öyrəndiniz ki, daxili enerjini iki üsulla dəyişmək olar. İş görməklə, istilik verməklə. Məsələn, kibrit çöpünü qutusuna bir neçə dəfə sürtdükdə, kibritin daxili enerjisi artır, kibrit qızır və alışır. Bu zaman deyilir ki, daxili enerji iş görmə hesabına dəyişdi. Kibrit çöpünü qutusuna sürtmədən də daxili enerjisini artırıb alışdırmaq olar. Bunun üçün kibrit çöpünü alova yaxınlaşdırmaq və ya isti dəmirə toxundurub saxlamaq kifayətdir. Bu zaman kibritin daxili enerjisi istilik vermə hesabına artmış olur. Cismin başlanğıc enerjisini U1, sonrakı daxili enerjisini U2 ilə işarə edək. U2 çıxılsın U1 fərqi daxili enerjinin dəyişməsi adlanır, delta U ilə işarə olunur. U2 çıxılsın U1 bərabərdir delta U. Burada Yunan hərfi olan delta fiziki kəmiyyətin dəyişməsini göstərir. Təcrübələrlə müəyyən olunub ki, daxili enerji iş görmə hesabına dəyişirsə, daxili enerjinin dəyişməsi görülən iş qədər olur. Delta U bərabərdir A. Daxili enerji istilik vermə hesabına dəyişirsə, daxili enerjinin dəyişməsi istilik miqdarı ilə müşahidə olunur. Delta U bərabərdir Q. Cismin daxili enerjisi eyni vaxtda həm iş görmə, həm də istilik vermə hesabına dəyişə bilər. Bu zaman daxili enerjinin dəyişməsi üçün delta U bərabərdir Q üstə gəl A. Tənliyini almış oluruq. Bu tənlik istilik proseslərində enerjinin saxlanma qanununu ifadə edir. Sistemin daxili enerjisinin dəyişməsi onun üzərində xarici qüvvələrin gördüyü işlə sistemə verilən istilik miqdarının cəminə bərabərdir. Bilirsiniz ki, istilik proseslərində xarici qüvvələrin gördüyü iş və sistemə verilən və yaxud sistemdən ayrılan istilik miqdarı müsbət və mənfi qiymət ala bilər. Q və A-nın işarəsindən asılı olaraq U artada bilər, azalada bilər. Sxemə diqqətlə baxaq. Sistem üzərində mexaniki iş görüldükdə A müsbət olur və yaxud sistemə müəyyən qədər istilik miqdarı verildikdə Q müsbət olur. Deməli, daxili enerji delta U bərabərdir A-dırsa, onda delta U müsbət olacaq. Əgər daxili enerji delta U bərabərdir Q-dürsə, onda delta U müsbət olacaq. Bu deməkdir ki, bu hallarda sistemin daxili enerjisi artır. Buna bir çox misallar göstərmək olar. Yəqin ki, ağacı kəsərkən mişarın necə qızdığını müşahidə etmişsiniz. Dəmirçi zindanın üzərinə qoyulmuş qurğuşun tirciyi çəkiclə bir neçə dəfə vurduqda möhkəm qızır. Mis məftili eyni yerdən dəfələrlə əyib düzəltdikdə də onun qızdığını müşahidə edirik. Qədim zamanlarda insanlar cisimləri bir-birinə sürtməklə od alırdılar. Cism üzərində iş görərkən cismin temperaturunun yüksəlməsini və bunun nəticəsində də daxili enerjisinin artmasını sadə təcrübələrlə müşahidə etmək olar. Silindirə bir neçə damcı tez alışan maye, məsələn, efir tökülür. Porşeni birdən aşağı endirməklə havanı sıxırlar. Bu zaman efir alovlanır. Burada xarici qüvvənin işi hesabına qazın daxili enerjisi artır və temperatur yüksəlir. Nəticədə efir alışır. Bu misalda daxili enerji xarici qüvvələrin müsbət iş görməsi hesabına artır. Sxemdən görünür ki, sistem özü mexaniki iş görürsə, yəni A mənfi olur. Həmçinin sistem ətrafa müəyyən istilik miqdarı verirsə, hansı ki Q mənfi olur. Bu zaman delta U kiçikdir 0, yəni delta U mənfi olur. Bu deməkdir ki, bu hallarda sistemin daxili enerjisi azalır. Bunu təcrübə ilə müşahidə etmək olar. Ağzı tıxacla bağlanmış qalın divarlı şüşə qab götürürlər. Sonra xüsusi deşikdən bu qaba nasos vasitəsilə tərkibində su buxarı olan hava doldururlar. Bir neçə vaxtdan sonra tıxac qabın ağzından kənara sıçrayır. Tıxac qabın ağzından kənara çıxan anda qabda duman əmələ gəlir. Bu göstərir ki, qabdakı hava soyumuşdur. Qabın içərisində olan sıxılmış hava tıxacı itələyərək iş görür və bu zaman onun daxili enerjisi azalır. Qabdakı havanın soyumasına əsasən onun daxili enerjisinin azalması haqqında mühakimə yürütmək olar. Deməli, qaz özü iş görərkən daxili enerjisi azalır və qaz soyuyur.
Beləliklə, biz bugün istilik proseslərində enerjini saxlama qanunu ilə tanış olduq. Bu qanun belə ifadə olunur. Sistemin daxili enerjisinin dəyişməsi, onun üzərində xarici qüvvələrin gördüyü işlə sistemə verilən istilik miqdarının cəminə bərabərdir. Delta U bərabərdir, Q üstəgəl A. Xüsusi hallarda enerjini saxlama qanunu ekranda gördüyünüz formada olur. Dərsimiz sona çatdı. Sağ olun.